Aleyküm. Allahın salamı olsun hər kəsə. Bu təzə Porsche-dir. Gilizlər də vurulub. Standart Porsche-nin standart giliz. Bizim iş gördüyümüz tokar var. Onun işinə baxmaq istəyirik, görək necə bir iş görür. Bax bu saçın tüküdür. Görürsüz? Öz saçımın tüküdür ha. Yəqin ki görsənir, hə? Yox. Cüzü görsənir də bilməm, bax. Bax. Bax, qoyuruq bura. Bax Porsche-ni salırıq bura. Görürsüz? Buradan yaxı çək yəni. Porsche rahatlıqla keçir bax buradan. Görürsüz? İçini çək. İndi Porsche-ni çıxardırıq. Bu saçın tükünü götürürük. Baxın. Gördünüz? Yəni bir saç tükü qədər boşluq var arasında. Görürsünüz, bir dənə saç tükü Porsche-ni saxladı. Yəni görülən iş tam səliqəli və dəqiq qaydada görülür. Diqqətinizə görə sağ olun.